Salam əziz izləyicilər, bugün daha uğurlu bir nəticəmizi sizinlə paylaşacaq. Çiçək xanım əməliyyatdan öncə orta dərəcəli miyopiyadan əziyyət çəkirdi. Hal-hazırda əməliyyatdan sonra görməsi 150%-dir. Öz təəssüratlarını sizinlə bölüşəcək. Mən Çiçək, Gülşən həkimi Instagramda gördüm, müayinəsinə yazıldım və Gülşən həkim mənə əməliyyat məsləhət gördü. Gözlərim əvvəl çox zəif görürdü və əməliyyatdan sonra indi yüzün üzərində görürəm, çox yaxşı görürəm. Gülşən həkimə çox təşəkkür edirəm. Həqiqətən inandım, gəldim, çox məmnun qaldım. Çox sağ olun hər şeyə görə.